Dəm qazı kabusu davam edir. Səbəblər məlumdur, nəticə göz qabağındadır. Amma yenə tövsiyələrə əməl etməmək faciələrə yol açır. Bu dəfə bir ailədən iki qardaş dəm qazının qurbanı oldu. Qardaşlardan biri Ada Universitetinin 4-cü kurs tələbəsidir. Kim bilir, nə arzuları var idi. Dəm qazı həyatını əlindən aldı. Sıradakı sujetdə həm faciənin təfərrüatı yer alır, həm də bir daha dəm qazının hansı hallarda ölümə yol açdığına toxunulur. Nələrə diqqət yetirilməlidir ki, belə faciələr yaşanmasın, təhlükəsizlik qaydaları və tövsiyələri bir daha nəzərdən keçiririk. Diplomatiya Akademiyasında oxuyan tələbə qardaşı ilə bu evdə qalan zaman dəm qazından boğularaq dünyasını dəyişib. Dəm qazından bunların boğulmağının ilkin olaraq isə böyük qardaşın qaynı tərəfindən bilib və sonradan qapı açılaraq hər ikisinin meydi içərdən çıxarılıb. Hadisə Nərimanov rayonu Böyükşor qəsəbəsindəki həyət evlərinin birində baş verib. Əslən Tovuz rayonundan olan qardaşlar bu ünvanda kirayə yaşayıblar. Dəm qazının mənzilə sızması nəticəsində boğularaq dünyasını dəyişən qardaşlar yaxınları tərəfindən huşsuz vəziyyətdə tapılıb. Qeyd edək ki, Sərxan Həsənov 2019-cu ildə qəbul imtahanlarında 696 bal toplayaraq 3-cü qrup üzrə Ada Universitetinin hüquq fakültəsinə daxil olub. O, eyni zamanda Birləşmiş Ştatlarda təcrübə keçərək dünyanın qabaqcıl məhkəmə metodikasını da öyrənibmiş. Hazırda hadisə ilə bağlı araşdırma aparılır. Turba çıxıb yerindən, şimdi bu qadıntını verib içəri. Yatıqları yerdə oldu. Böyük qardaş da evli idi. Hər iki qardaş Tovuzda doğulub boya başa çatdığı kənddə dəfn olunub. Sərxan böyük qardaşın yoldaşı biraz xəstə kimi idi. O Bakıdandı. Anası gedib bir iki günlüğüne müalicə olmağı. Sonra dünən səhər zəhs çalıblar, əli telefon götürmür. Sərxana zəhs çalıblar, deyiblər, bəlkə məktəbdədir. Götürmür, gəliblər, aynanı qırıb gələndə görüblər. Yoxdur. Kommunal xidmətlər üzrə ekspert Nüsrət Qasımov deyir ki, kustar üsulla hazırlanan qaz cihazları çox təhlükəlidir. Mənzillərini kirayə verən ev sahibləri də təhlükəsizliyə diqqət etməlidirlər. Kustar cihazlardan istifadə eləmək qadağandır. Naxşı ustalara iş gördürmək qadağandır. Azərqazın, yəni təhsizatçının icazəsi olmadan qaz kəmərlərinə dəyişmək, rekonstruksiya eləmək, təzə cihazları quraşdırmaq qəti surətdə olmaz. Mütəxəssis həmçinin onu da bildirdi ki, mütəmadi olaraq qaz boruları təmizlənməlidir. Standartlara uyğun olmayan keyfiyyətsiz qızdırıcılardan istifadə etmək də bu cür faciələrə yol aça bilər. Elşad Bayramoğlu, Əli Ələkbərov, İsmail Əmirli, ATV Xəbər.